Bugün Azerbaycan'da yüksek inflasya var. Tekçe Azerbaycan değil, bütün dünya ülkeleri inflasyadan əziyet çekir. Hub TV Oxu Aza istinadən haber verir ki, bunu Milli Məclisin hüquq siyaseti ve dövlət quruculuğu, müdafiə təhlükəsizliyi ve korrupsiya ile mübarizə, insan hüquqları, beynəlxalq münasibetler ve parlamentler arası əlaqələr komitelerinin birgə iclasında Maliyyə Naziri Samir Şərifov deyib. Nazir bildirib ki, İnflyasiya hər bir vətəndaşın gəlirlərini azaldan faktordur. Ona görə hökumət maraqlıdır ki, inflyasiya azalsın. Bizim gəlirlərimiz artsa da, biz istəyirik ki, inflyasiya azalsın. Yüksək inflyasiya əhalinin alıcılıq qabiliyyətini zəiflədi. Hazırda dünya bazarlarında neft-qaz satışı üzrə münbit şərait var. Amma bundan ölkəmizə gələn gəlirlər daha çox xərclərin qarşılanmasına yönəlir. Azərbaycan sosial yönümlü siyasəti ilə əhalinin rifah halının yüksəldilməsi üçün öz hədəflərini müəyyən edir və həyata keçirir. Hub TV Oxu Aza istinadən xəbər verir ki, bunu bugün Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Nazir bildirib ki, qısa müddət ərzində sosial yönümlü xərclərin iki dəfə artması böyük nailiyyətdir. Ölkədə əmək haqlarının artırılması sayəsində islahatlar davamlı nəticə göstərir. Əhaliyə ödənişlərin, xüsusilə pensiya ödənişlərinin 650 milyon manat artımı pensiyacılarımız üçün çox önəmlidir. Həm yaşa görə, həm də ümumi pensiyaların 400 manatın üzərində olması planlaşdırılır. Yaşa görə pensiyanın orta aylıq məbləğini 450 manat ətrafında, ümumi pensiyanı isə 400 manat planlaşdırırıq. Uşaq pulu ilə bağlı dəfələrlə açıqlama vermişəm. Bugün də bildirirəm ki, Azərbaycanda 600 min həssas uşağa yardım edilir. Milli Azapaya istinadən bildirir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib. Həmin həssas uşaqlar ünvanlı sosial yardım, əlilliyə görə vəsait alır və s. Bəli, həssas kateqoriyadan olan uşaqlara yardım edilməlidir və dövlətimiz o yardımı edir. Sosial yardım ünvanlı olmalıdır, nəinki ümumi deyə nazir bildirib. Ehtiyac meyarı və yaşayış minimumu ünvanlı sosial yardımın hesablanmasında istifadə olunan indikatorlardır. Ehtiyac meyarı və yaşayış minimumunda artım növbəti ildə ünvanlı sosial yardım ödənişinin də 30% artımına şərait yaradacaq və orta hesabla bir ailəyə düşən ünvanlı sosial yardım 500 manatın üzərində olacaq. Hub TV Milli Aza istinadən xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev noyabrın 11-də Milli Məclisin Əmək və Sosial Siyasət, eləcə də İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsi zamanı deyib. Babayev bildirib ki, bu da həm cari ildə olan ümumi inflyasiyasının, həm də ərzaq inflyasiyasının qarşısını almağa kömək edəcək. Qeyd edək ki, gələn ildən yaşayış minimumu və ehtiyac meyarı 246 manat məbləğində müəyyən ediləcək. Bu rəqəm cari ildə 200 manatdır. Xatırladaq ki, Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsi haqqında qanun layihəsi oktyabrın 24-də Milli Məclisə daxil olub. Layihədə 2023-cü il üçün dövlət büdcəsinin gəlirləri 30,7 milyard manat proqnozlaşdırılır ki, bu da ölkə tarixinin ən yüksək göstəricisi olmaqla 2022-ci illə müqayisədə 5,2%, 2021-ci illə müqayisədə isə 16,4% çoxdur. Azərbaycan sosial yönümlü siyasəti ilə əhalinin rifah halının yüksəldilməsi üçün öz hədəflərini müəyyən edir və həyata keçirir. Hub TV Oxu Aza istinadən xəbər verir ki, bunu bugün Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Nazir bildirib ki, qısa müddət ərzində sosial yönümlü xərclərin iki dəfə artması böyük nailiyyətdir. Ölkədə əmək haqlarının artırılması sayəsində islahatlar davamlı nəticə göstərir. Əhaliyə ödənişlərin, xüsusilə pensiya ödənişlərinin 650 milyon manat artımı pensiyacılarımız üçün çox önəmlidir. Həm yaşa görə, həm də ümumi pensiyaların 400 manatın üzərində olması planlaşdırılır. Yaşa görə pensiyanın orta aylıq məbləğini 450 manat ətrafında, ümumi pensiyanı isə 400 manat planlaşdırırıq. 36 il bundan əvvəl 1986-cı il aprelin 26-sında Ukraynada Çernobıl Atom Elektrik Stansiyasında baş vermiş dəhşətli qəzanın nəticələrinin aradan qaldırılmasında Azərbaycandan da xeyli sayda insan iştirak edib. Prezident İlham Əliyevin 50-yə olan şəxslərə xüsusi qayğısı Çernobıl hadisələri ilə əlaqədar 50-yə olan şəxslərlə bağlı sosial müdafiə tədbirlərinin də ildən ilə güclənməsinə imkan verib.
Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, Çernobıl əhaliləri Çernobıl Atom Elektrik Stansiyasında hərbi xidmətlə əlaqədar və Çernobıl Atom Elektrik Stansiyasında qəzanın ləğvi ilə əlaqədar əlilliyi olanlar kimi iki qrup üzrə müəyyən olunublar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Çernobıl Atom Elektrik Stansiyasında hərbi xidmətlə əlaqədar əlilliyi olan vətəndaşların mənzillə və avtomobillə təminatı həyata keçirilir. Dövlət başçısının 25 yanvar 2021-ci il tarixli sərəncamına əsasən müharibə əlilləri və şəhid əlilləri ilə bərabər uçota alınma tarixindən asılı olmayaraq Çernobıl Atom Elektrik Stansiyasında qəzanın ləğvi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərin də 2021-2025-ci illərdə mənzil və ya fərdi evlə təmin edilməsi nəzərdə tutulub ki, bu da onlara xüsusi qayğının daha bir təzahürüdür. Çernobıl Atom Elektrik Stansiyasında hərbi xidmət ilə əlaqədar əlilliyi olan şəxslərə prezidentin aylıq təqaüdü 1-ci dərəcə üçün 400 manat, 2-ci dərəcə üçün 350 manat, 3-cü dərəcə üçün 300 manat məbləğində ödənilir. Çernobıl Atom Elektrik Stansiyasında qəzanın ləğvi ilə əlaqədar 1-ci dərəcə əlilliyi olan şəxslərə də prezidentin aylıq 130 manat təqaüdü verilir. Həmçinin hər iki qrupdan olan əlilliyi olan şəxslərin böyük əksəriyyətinə əlilliyə görə pensiya, bir qisminə isə əlilliyə görə aylıq müavinət, bütün 1-ci dərəcə əlilliyi olan şəxslərə isə prezidentin aylıq təqaüdü, yəni 80 manata verilir. Aparılan arzil islahatlar çərçivəsində son 3 ildə pensiyaların orta aylıq məbləği 75%, müavinət və təqaüd ödənişləri isə 3,7 dəfə artıb. Yeni islahat paket çərçivəsində bu ilin əvvəlindən 50-yə görə müavinətlər növbəti dəfə artırılaraq 1-ci dərəcə 50-yə görə 150 manatdan 220 manata, 2-ci dərəcə 50-yə görə 130 manatdan 180 manata, 3-cü dərəcə 50-yə görə 110 manatdan 120 manata çatdırılıb. Çernobıl qəzası nəticəsində 1-ci və 2-ci dərəcə 50-yi müəyyən edilmiş yaxud vəfat etmiş valideynlərin uşaqlarına, Çernobıl qəzası nəticələrinin aradan qaldırılması iştirakçılarının dispanser qeydiyyatında olan uşaqlarına aylıq sosial müavinət verilir. Çernobıl Atom Elektrik Stansiyası qəzası ilə qədər 50-yi olan şəxslər hər il bir dəfəlik müavinətlə də təmin olunur. Onların tibbi sosial reabilitasiyası, sosial məişət problemlərinin həlli, onların sanatoriya kurort müəssisələrinə yollayış və təminatı və s. də həyata keçirilir. Nazirlər Kabinetində 2023-cü ilin dövlət büdcəsi layihəsinin müzakirəsi keçirilib. İclasda qeyd olunan məsələlərdən biri də dövlət başçısının tapşırığına uyğun olaraq əhalinin, şəhid ailələrinin, qazilərin sosial müdafiəsi və sosial təminatının gücləndirilməsinin, az təminatlı əhalinin sosial rifahının yaxşılaşdırılması ilə bağlı tədbirlərin genişləndirilməsi olub. Qeyd olunub ki, inflyasiya təzyiqi nəzərə alınmaqla həssas əhali qruplarına sosial dəstək tədbirlərinin həyata keçirilməsi üçün 2023-cü il üzrə dövlət büdcəsinin sosial yönlü xərcləri bu illə müqayisədə 9,2% çox nəzərdə tutulub. Xəzər Xəbər xəbər verir ki, iqtisadçı deputat Vüqar Bayramov əməyin ödənilməsinə yönəldiləcək xərclərin 30%-dən çox artacağını bildirib. 2023-cü ilin dövlət büdcəsində birbaşa sosial müdafiə və sosial təminat xərcləri 3 milyard 728 milyon manatdan 4 milyard 411 milyon manata dək artırılır. Gələn il büdcəsinin 23,7% əməyin ödənilməsinə yönəldiləcək. Bu, həmin istiqamətə 6 milyard 495 milyon manat vəsaitin ayrılacağı deməkdir. Bu, 2022-ci ilin dövlət büdcəsində həmin istiqamət üzrə xərclə müqayisədə 5,2%, ötən ilki faktiki göstəriciyə nəzərən isə 30,6% artım deməkdir. Millət vəkilinin sözlərinə görə 2023-cü il üzrə dövlət büdcəsinin xərclərinin iqtisadi təsnifatında sosial ödənişlərə isə 4 milyard 61 milyon manat nəzərdə tutulub ki, bu da 2022-ci ilin proqnozundan 5,9%, 2021-ci ilin icrası ilə müqayisədə 25,3% çoxdur. Bütövlükdə 2023-cü ildə sosial istiqamətlər üzrə artımlar nəzərdə tutulub. Bununla yanaşı gələn ildə də inflyasiya qarşı mübarizə prioritet olaraq qalacaq. Dünya iqtisadiyyatı üçün proqnozlar heç də ürəkaçan olmadığı üçün idxal inflyasiyası gələn ildə də istehlak bazarımıza təsirsiz ötüşməyəcək. Bu baxımdan da sosial müdafiə tədbirləri fiskal siyasətdə əsas istiqamət olaraq qalmaqdadır, deyə Vüqar Bayramov əlavə edib. Azərbaycan Respublikasında əlilliyi qiymətləndirmək məqsədi ilə tibbi sosial ekspertiza Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin Tibbi Sosial Ekspert Komissiyaları tərəfindən həyata keçirilir. Əlillik necə müəyyən edilir? Şəxsin orqanizminin funksiyalarının pozulması faizi, səbəbi və müddəti müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən onun əlilliyinin qiymətləndirilməsi keçirildikdən sonra qəbul edilmiş qərar əsasında müəyyən edilir. Şəxsin əlilliyinin qiymətləndirilməsi,
O cümlədən əlilliyin təkrar qiymətləndirilməsi, onun tibbi sosial ekspertizə müayinəsinə göndərişi, müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanın mərkəzləşdirilmiş elektron informasiya sisteminə daxil olduğu tarixdən 13 günü müddətində, əlavə araşdırma tələb edildiyi halda isə 15 iş günü müddətinə uzadılmaqla keçirilir. Əlilliyinin qiymətləndirilməsi qaydasını müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan müəyyən edir. Əlillik müddəti bitdikdən sonra 6 ay ərzində əlilliyin təkrar qiymətləndirilməsi nəticəsində şəxsin əlilliyi yenidən müəyyən edildikdə, şəxs ötürülmüş müddət də daxil olmaqla əlilliyi olan şəxs hesab edilir. Şəxsi əlillik dərəcəsinin təyin olunması üçün hansı səbəblər əsas götürülür? Ümumi səbəblərdən, ümumi xəstəlik, istehsalat zədəsi, peşə xəstəliyi, Çernobıl AES-də qəzanın ləğvi ilə əlaqədar, hərbi xidmət dövrü ilə əlaqədar, hərbi əməliyyatlar keçirilən zonada olmaqla əlaqədar, terror hadisəsi ilə əlaqədar, xüsusi səbəblərdən, Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar, 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar, hərbi xidmət vəzifələrini yerinə yetirməklə əlaqədar, Çernobıl AES-də hərbi xidmət vəzifələrini yerinə yetirməklə əlaqədar, əlillik hansı hallarda müəyyən edilir? Orqanizmin funksiyalarının 30%-ədək pozulması hallarında əlillik müəyyən edilmir, 30%-dən artıq pozulması hallarında isə 31-60%-ədək, 61-80%-ədək və 81-100%-ədək qiymətləndirilməklə əlillik müəyyən edilir. Orqanizmin funksiyalarının pozulmasının faiz göstəriciləri 31-35%-ədək olduqda 35% müəyyən edilir. Orqanizmin funksiyalarının pozulmasının faiz göstəriciləri üzrə qiymətləndirilməsi 5% aralığı ilə aparılır. Əlilliyin müəyyən edilməsinə əsas verən bir neçə hal olduqda orqanizmin funksiyalarının pozulma faizi necə müəyyən edilir? Anadan gəlmə xəstəlikdən və ya çatışmazlıqdan, yaxud sonradan qazanılmış xəstəlikdən və ya zədədən, habelə sonradan qazanılmış xəstəlik və ya zədə ilə bağlı çatışmazlıqdan irəli gələn orqanizmin funksiyalarının pozulmasının əlilliyin müəyyən edilməsinə əsas verən bir neçə halı olduqda, hər bir hal ayrılıqda qiymətləndirilir və orqanizmin funksiyalarının pozulması faizi müəyyənləşdirilir. Bu zaman orqanizmin funksiyalarının pozulmasının faiz göstəriciləri eyni olduqda, yekun göstərici 10% artırılmaqla, fərqli olduqda ən yüksək olan göstərici 10% artırılmaqla, ümumilikdə isə 100%-dən çox olmamaqla müəyyən edilir. Hər hansı bir hal üzrə müddətsiz əlillik müəyyən edilməsinə əsas olduqda, əlillik müddətsiz müəyyən edilir. İstehsalat zədəsi peşə xəstəliyi ilə bağlı əmək qabiliyyətinin itirilməsinə əsas verən halların digər hallardan fərqləndirilməsi, 30%-dən yuxarı təyin olunduğu hallarda onun müddəti əlilliyinin müddətinə uyğun olaraq müəyyənləşdirilir. Peşə xəstəliyi və istehsalat zədəsi istisna olmaqla, əlilliyin müəyyən edilməsinə əsas verən bir neçə hal üzrə orqanizmin funksiyalarının pozulmasının fərqli faizləri müəyyənləşdirildiyi hallarda, daha üstün sosial müdafiə təminatları nəzərdə tutulan əlillik səbəbi və orqanizmin funksiyalarının pozulmasının ən yüksək faizi müəyyən edilir. Əlilliyi olan şəxslərin tibbi təminatı necə həyata keçirilir? Əlilliyi olan şəxslər müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qaydada dərman preparatları, tibbi xidmət, ölkə hüdudları daxilində sanatoriya kurort müalicəsi, həmçinin protez-ortopediya məmulatları, diş protezləri ilə təmin olunurlar. Azərbaycan Respublikası vətəndaşlarının rifahının yüksəldilməsi, xüsusilə az təminatlı insanların sosial müdafiəsinin gücləndirilməsi Prezident İlham Əliyevin daxili siyasətinin prioritet istiqamətini təşkil edir. Dövlət Sosial Müdafiə Fondunun 2023-cü il büdcəsi haqqında qanun layihəsi də bu niyyəti rəhbər tutaraq hazırlanıb. Fondun 2023-cü il üçün gəlir və xərcləri bərabər olmaqla 6,2 milyard manat proqnozlaşdırılır ki, bu da cari ilin büdcəsinə nisbətən 657,7 milyon manat və ya 11,7% çox deməkdir. Xəzər Xəbər xəbər verir ki, bu sözləri Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin noyabrın 11-də keçirilən bir iclasında Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. O bildirib ki, Dövlət Sosial Müdafiə Fondunun gəlirləri 2018-2023-cü illər ərzində 2,5 milyard manat yaxud 67% artıb. Əmək pensiyalarının orta aylıq məbləği 2020-ci ildə 302 manat, 2021-ci ildə 332 manat, 2022-ci ildə isə 371 manat təşkil edib. 2023-cü ildə isə 423 manat təşkil edəcəyi proqnozlaşdırılır. Göründüyü kimi, son 4 ildə əmək pensiyalarının orta aylıq məbləği 120 manatdan çox artıb. Növbəti ildə yaşa görə pensiyanın cari ildəki 399 manatdan 56 manat artaraq
455 manata, 50'ye göre pensiyanın 324 manattan 45 manat artarak 369 manata, aile başının tirmeye göre pensiyanın 328 manattan 46 manat artarak 374 manata yükseleceği prognozlaştırılır diye komite sədri qeyd edib. Azərbaycanda zavod buraxılış tarixindən 3 ilə dək ötmüş elektrik minik avtomobilləri idxal gömrük rüsumundan azad edilib. Bununla bağlı Başnazir Əl-Əsədov, Nazirlər Kabinetinin 2017-ci il 17 noyabr tarixli 500 nömrəli qərarı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının Xarici İqtisadi Fəaliyyəti Mal Nomenklaturası idxal gömrük rüsumlarının dərəcələri və ixrac gömrük rüsumlarının dərəcələrində dəyişiklik edilməsi barədə qərar imzalayıb. Qərar Azərbaycan Prezidentinin 27 dekabr 2018-ci il tarixli 852 nömrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında yol hərəkətinin təhlükəsizliyinə dair 2019-2023-cü illər üçün dövlət proqramının həyata keçirilməsi üzrə tədbirlər planının 7.3.3.2-ci yarım bəndinin icrasının təmin edilməsi məqsədi ilə qəbul edilib. Azərbaycan Respublikasının xarici iqtisadi fəaliyyətin mal nomenklaturası, idxal gömrük rüsumlarının dərəcələri və ixrac gömrük rüsumlarının dərəcələrində dəyişiklik edilməsi barədə Nazirlər Kabinetinin qərarı ilə zavod buraxılış tarixindən 3 ilədək ötmüş elektrik minik avtomobillərinin həmçinin elektrik mühərrikli avtomobillər üçün 2-ci və 3-cü səviyyə elektrik enerji doldurucularının idxal gömrük rüsumundan azad edilib. İnflyasiya ilə bağlı hökumətimiz tərəfindən daimi işlər həyata keçirilir. Qəzər Xəbər xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət Sənaye və Sahibkarlıq Komitələrinin bilgə iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Nazir bildirib ki, 2019-cu ildən bu yana 6 milyard manat 4 milyon insana şamil olunub. Gələn il bütün əlavə gəlirlər bizim 2-3 prioritet sahələrdən biri olan sosial sahələrə yönəldiləcək. Nazir qeyd edib ki, yeni təkmilləşmələr hazırlayırlar. Pensiya sisteminin ikinci mərhələsi ilə bağlı Avropa İttifaqı ilə birlikdə layihə hazırlanır. Bununla bağlı adiyyəti qurumlarla da razılaşmalar aparılır. Lakin bir şeyi bilməliyik ki, könüllü pensiya sistemi icbari pensiya sistemini əvəz edə bilməz. Məcburi pensiya sistemi öz yerində qalacaq. Könüllü pensiya sistemi də tətbiq olunacaq.